bilər ki, çox fərsizəm. Zəmanədən xəbərsizəm. Yaşamağı bacarmıram. Kəsməmişəm ömrüm boyu bir yetimin tikəsini. Seçməmişəm adamların xırdasını, yekəsini. Döyməmişəm şöhrət üçün vəzifəli adamların qapısını. Gəzməmişəm üzdən məğrur, dalda sınıq. Palas kimi sərilərək qalmamışam ayaq altda. Mərdlik, namus axtarmışam əzəl başdan mən həyatda. Qonağım bu şeirin müəllifi Adil Babayevin oğlu Etibar Babayevdir. Xoş gördük sizi. Xoş gördük sizi. Necəsiz? Sağ olun, var olun. Namərdlər yanında şad görünsən də mərdlərin yanında yanı bağladım. Məni qınamasın dostlar, tanışlar. Ata olsam belə. Ata istərim. Mən çox istərdim məni başa düşən adam olsun, mən anladım. Və o da bəlkə dəsmal götürüb ağlasın. Kişiliyi nədə görürük? Mərdliyi nədə görürük? Qəhrəmanlığı nədə görürük? Bax, bu anlayışların özünün inflyasiyasına yol vermək olmaz. Guinness-in kitabına düşər o qızlar ki, yəni ki, evdə bir xalça toxuyublar, gedəndə də halal xoşu aparsın. Bu Abrahəyanın özünün də pula ehtiyacı var. Müasirlik budur, mən belə müasirlik istəmirəm. Bircə kəlmən, bircə sözüm ürəklərdə qalaydı kaş, mən dünyada olmayandı. Bu şeirdə hər şey var. Yaşamaq var. Kişi kimi yaşamağı bacarmaq var. İnsanlıq var. Yəni varlar var. Yox olan bircə yaşamağı bacarmamaqdır. Bax, nədir yaşamaq? Necə yaşamaq lazımdır? Hər kəs bu şeirdəki kimi yaşaya bilirmi? Əgər yaşaya bilmirsə, səbəbi nədir? Bilirsiniz, birincisi, mən sizə xatırladım ki, bu şeir yazılıb 1971-ci ildə. Və o vaxt elə bir mühit idi Azərbaycanda ki, 1969-cu ildən rəhbərlik dəyişmişdi. Hakimiyyətə bizim ulu öndər Heydər Əliyev gəlmişdi. O illərdə çox yeniliklərin bir növrəsi qoyuldu. O da nə idi bir növrə? Bir kadr məsələsində gəncləşmə, məsələlərə biraz mənəvi cəhətdən saf baxışdan yanaşma və dəyərləndirmə. Yəni yol bəlli olanda da yolu azanlar çox olur. Və atamın özünün bir həyatı, elə bir həyat olub ki, nə deyim sizə, bir ibrətamiz bir həyat olub. Onu siz indi şeirlə başladınız, mən də yenə icazə versəz bir neçə misra deyim. Buyurun. Onun şeirlərindən birin. Bax, o şeiri yazıb, mən anadan olan gün. Onsuz min əzabı, min dərdə dözdük. Min yerdə pisliyə çəkildi adım. Namərdlər yanında şad görünsən də mərdlərin yanında yanı bağladım. Sən indi uşaqsan, yaşa dolandı, bilərsən, böyükdür qəlbimdəki qəm. Məni qınamasın dostlar, tanışlar. Ata olsam belə, ata istərəm. Niyə yazmışdı o? Çünki bilmirdi ki, bəlkə sabah onun da qapısı döyüləcək. Çünki ona uşaqlıqdan çox təkliflər olmuşdu ki, atandan imtina elə. Səni nə pionerə götürərlər, nə komsomolar, nə partiyaya. Sən heç onu görməmsən, çörəyini deyməmsən. Amma atam, o uşaq vaxtından demişdi, mən atamla imtina eləyə bilmərəm. Hər yanda da yazırdı ki, atam bu cür deməli ki, vaxtında xalq düşməni kimi güllənənib. Bunu gizlətmirdi. Amma onunla bərabər bu onun təqiblər həqiqətən yoluna o ancaq yaxşı yox, pis adamların çıxması, nəzarət altında olması. Məsələn, Hüseyin Cavid qızı Turan xanım, o da. Onlar atamla çox yaxın dostludurlar. Bərabər də təhsil almışdılar bir yerdə. Bölüşdüyü adamlar da az idi. Çünki üç adamdan biri ayrıca öz sözlərinə, danışıqlarına özünün o məna yükünü əlavə etməklə başqa yerlərə də çatdıra bilərdi. Xalq düşmənin evladları belə danışdı. Və atasından buna heç nə qalmamışdı. Əşyalarını da almışdılar evdən, heç nə yox idi. Heç olmasa bir şeir mənə yadigar qalmaq üçün mən doğulanda yazdığı o şeirlərdən biriydi. Və bu 71-ci ildə yazılan şeir də, çünki ona da deyirdilər, məsələn, yaşamağı bacarmırsan da çoxu, amma 56-cı ildə mənim atama bəraət verdilər. Atam 31 yaşı olanda atama bəraət verdilər. Ki bu heç bir şey, hamısı böhtan olub, şər olub və bütün hər şey də bərpa oluna bilər. Hətta ondan alınan var dövlət nə olubsa, əmlak nə olubsa, o da qaytarıla bilərdim. Amma mənim nənəm və atam onlardan imtina etdilər. Hər kəs imtina etməyə bacarır mı? Yox.
herkes bundan da başka cür şerefsiz halde istifadə edənlər də təəssüf ki var. Mənim nənəm 86-cı ildə rəhmətə getdi, amma o qan pulunu dedi ki, mən əlimi istəmirəm, təqadüm belə alım. Bu, bilirsiniz, Azərbaycan qadına xas olan gözəl keyfiyyətlərdir. Bugün bəzən nəyin davasını edirik? Bax, o qan pulu dediyi. Bəli. Bəli. Nəyin davasını edirik? Çox təəssüf. Həyəcansız bunu yadıma sala bilmirəm. Çünki bilirsiniz, 100 dəfə də bu təkrar-təkrar deyilsə də mənim üçün hər dəfə o qaysaqlar yaralıdır. Qopur. Qopur. Hə, amma qopur təkcə ona görə yox ki, bilirsiniz, həm də ona görə ki, o mənəviyyatla olan adamlar ətrafında azalır. Çox təəssüf. Onda hər şey çox asandıdır bəlkə də. Yəni, bu qədər mürəkkəb deyildi. İnsan bir məktub yazıb, adicə poş qutusuna atanda, buradan Tiflisə də yazılan məktub görərsən, bir-iki həftəyə cavab gəlsə sevinirdi. Amma indi bu dünyanın o başına, saniyədə sözü çatdıra bilirsən. Amma söz çatır mı doğru ünvana? Söz anlaşılır mı anlaşılır, deyilən bəli, kimi? Yox. Və cavab doğru gəlir mi? Gözlədiyini alırsan mı? Bizə insanlar baxışları ilə danışırdı. İnsanlar hərəkətləri ilə bir-birini anlayırdı. İndi sözlə başa düşmür. İndi söz bir yana. İndi deyirlər filan kəs 5 dil bilir. Bəli, çox gözəl. Amma məsələn, indi bir-iki cümlə demək öylə hamı bacarar. Amma tutaq ki, how are you deyirsən ingiliscə, deyirsən ki, necəsən, o da deyir ki, yaxşıyam, yaxud da cavabını verir, yenə də ingiliscə, sən də başa düşürsən. Amma sən onu davam eləyib bir İngilisin ədəbiyyatından, mənəviyyatından, yəni bir söhbəti apara bilərsən, yox. Yəni bu dil bilməyin, o primitiv, o məişət dilini bilmək hələ göstərici sən elmin, ağlının, ziyalılığının dərəcəsi deyil. Mən elə gəlir ki, ən saxta cavab deyilən bir anlayış var. Necə sən, hər kəs yaxşıyam deyir, amma cavablar saxtadır. Təbii, hər kəs yaxşı deyil. Səni görməyimə şadam, onu da deyirlər görüşəndə. Amma bunların heç birinə inanmaq, aldanmaq olmaz. Doğru. Bu bir sözdür də. Amma əslində o necəsəni, necəliyimi, mən çox istərdim məni başa düşən adam olsun, mən anladım. Və o da bəlkə dəsmal götürüb ağlasın. Başa düşürsün, amma onu kimə deyəndə o sənin dərdin, sərin azalır. Var elə adam ümumiyyətlə həyatınızda? Çox az. Çox az. Başa düşürsün, olana da istəmirəm deyəm. Niyə bu dərdi yükləyəm kiməsə? Hə, bəzən olur ki, kiməsə yükünü, dərdini danışırsan, sadəcə olaraq özün yüngülləşmək istəyirsən. Bilirsiniz. Amma sabah o adam həmin söhbətdən sonra başına bir hadisə gəlsə, ola bilər ki, desin ki, gəldi yükünü tökdü üstümə. Bilirsiniz, hər tökülən yük yük olmur və hər yükün əgər tökülənəndə onun altına girəcək adam da, deyirəm sizə, çox mürəkkəbdir zamanda, çox nadir haldır tapasan. Amma mən hesab edirəm ki, o mürəkkəb zamanda o nadir tapdığın insanı bu cür ağır yüklə yükləməyin heç bir faydası yox. Mən əgər özümü elə biləcəm ki, ürəyimi boşaltdım. Bundan yüngüllük tapmayacağım, çünki o mənim içimdədir onsuz da. Amma o birisində bunu daş kimi başına yağdırmaqla, onun qəlbini sındırmaqla, fikrini dolaşdırmaqla heç bir faydası yox. Ona görə mən özüm-özümə neçə vaxtı söz vermişəm ki, kimsə ilə paylaşma. Paylaş o şey ki, o söhbət əsasında, o insandan aldığın bir məsləhətlə sən nəyisə dəyişə bilərsən. Onun fikrinə ehtiyacın var bu məsələyə. Hə, onda açıq deyə bilərsən ki, ondan bir cavab alasan. O da əgər bilirsənsə, o cavabı verməyə qadirdir. Bir fikirdə var. Deyirlər ki, filankəs atasının balasıdır. Filankəs atasının oğludur. Bax, hər kəs o məsuliyyəti, o ağırlığı dərk edə bilirmi? Atasının oğlu olmaq, atasının balası olmaq çətindirmi? Bilirsiniz, o baxır ki, o atasının balası nə dərəcədə atasına bənziyir. Bəli. Çünki heç bir ata deyə bilməz ki, mənim oğlum mənim yolumu gedəcək. O yol gedmək ancaq onun o peşəsini, ixtisasını davam etdirmək deyil. Onun ocağının sönməməsidir. Onun ailəsinə sahib çıxması da əgər yoxdursa həyatda ata. O, odur ki, onun adını ləkələnməsindən özünün yox ha, atasının
valideynin adının ləkələnməsindən elə bir keşikdə dayanmalıdır ki, özündən çox onu fikirləşməlidir. Və yaxud da əksi olur. Və yaxud da əksi olur. Bəzən olur ki, heç yaxşı insan olmur, amma oğul baxırsan bəli, ki, oğuldur. Bəli, bəli. Burada da bilirsiniz necədir? Bu, ümumiyyətlə, getdikcə ki, bu mürəkkəbləşir həyat. Və bu elmlə kəşflərin çoxaldığını ha görüncə, bəlkə də deyirsən, orta əsrlərdəki inkvizisiya olub, öldürüblər bilim adamlarını filan. Bəlkə də hansısa kitablarda yazılıb ki, bu qədər inkişaf eləsə, gəlib bir gün dünyanın axırına çatacaqsınız. Çünki adicə bir 100 il bundan qabaq, 150 il bundan qabaq bizim o fantast yazıçıların əsərlərində oxunan çox oradan görmədiyimiz, bildiyimiz hadisələr ki, bizə möcüzəli görsənirdi. İndi görürsən ki, reallıqdır və o qədər elə bir reallıqdır ki, o reallığın bəzən heç olmasını da istəmirsən. İndi sir yoxdur ki. Əgər kosmosdan lazım olsa, bizim sizlə bu saat çəkilişinin getdiyini kimsə güdə də bilər, la çox çalışsa, eşidə də bilərsə, hansı sirlə danışa bilərik? İki nəfərin bildiyi artıq sir deyil. Heç bir nəfərin də bildiyi sir deyil. Çünki bir nəfərin də görürsünüz, indi bu artıq mətbuatda da var, kütlə informasiya vasitələrində də var ki, artıq o beyinlərə o çip deyirdilər ki, bəli, onu artıq insan üzərində də yerləşdirilir. Bu nə demək? Bunun gələcəyini necə görürsünüz? Mən heç görmək istəməzdim. Bəli. Çünki hər insanın o fərdiliyi ilə o həyatda qazandığı mövqeyinin dəyəri var. Bəli. Amma indi bir deyəcək ki, mən istəyirəm nazir olan, məsələn, balam başına filan qədər pul verirəm, salın onu, yaxud o birisi deyəcək, bəstəkar oluram, bu birisi Allahın verdiyi istedadın köməyi ilə yox. Hansısa bir onda bu sən adam deyilsən. İndi deyirləri süni ağıl, nə bilim, süni ağıl yaxşı olar ki, o texniki məsələlərin hesablamağısında yaxşıdır. Amma o insanı hisslər ki, var ha, o texniki cihazdan çıxacaqsa, onu mən artıq sifarişli his, onun məhəbbətinə də, nifrətinə də inanmıram. Deyirlər ki, siz daha doğrusu deyirsiniz ki, insan o zaman böyüyür ki, anasını itirsin. Hələ böyüməmsiniz? Yox, mən elə deməmişim. Mən deyirəm ki, nə qədər ki, ana var, yəni hər bir evlad hələ böyüməyib. Amma o böyüməyib, yox, yaşı artadır, həyatı, mövqeyi dəyişir, hər şeydə. İçindəki o uşaqlıq. Amma içindəki o məsuliyyət və o anaya bağlılıq onu hər zaman o elə bilsən nəzarətdə saxlayır. Bəli. Hələ böyüməmsiniz, yox, mən böyüməmişəm xoşbaxtlıqdan. Çox xoşbaxtsınız. Anam sağdır. Etibar müəllim, Allah ömür versin, Allah can sağlığı versin. Bütün analara, dünyasını dəyişənlərə də Allahdan rəhmət diləyirik. Atanızı 27 yaşınız olanda itirmişsiniz. Doğru deyirəm mi? 77-ci ildir, bəli. 27 yaşınız olur. Atasızlıq bəs necə bir hissdir? Atasızlıq bir oğul üçün, bir oğul övladı üçün nədir? Tez böyüdürmü? Bilirsiniz, mən atam, düz deyirsiniz, 77-ci ildə o dünyasını dəyişdi. 52 yaşında. 52 yaşında, bəli. Amma o son 2 ili ağır xəstə idi. Və o xəstəlik, yəni bugün də müalicəsi olmayan bir xəstəlik idi. Xərçəng xəstəlik. Xərçəng. Amma onun necə əridiyini görürdük. Əlimiz çatan nə mümkünsə o gün üçün eləyirdik. İndi mən yenə burada onun dostlarından birinin adını çəkmək istəyirəm. Xalq şairi Nəbi Xəzri. Bizim yaxın ailə dostumuzdurlar. Müəyyən dərmanlar vardı ki, çətini ilə tapılırdı. Nəbi Xəzri o vaxt xarici ölkələrlə dostluq cəmiyyətində sədri idi. Xarici tez-tez gedirdi. Və eşidəndə ki, ona bir dərman vardı, o kömək eləyə bilər, Almaniyadan o dərmanı gətirmişdi. Bəlkə də bir 6 ay onun ömrünü o dərman hesabına uzandı. Hətta AzTV-də dəvət eləmişdilər, öz səsi ilə də o, öz şeirlərini oxudu. Ekrana da çıxdı. Gözəl veriliş idi və təəssüf ki, o verilişlərin o vaxt lent yazısı yox idi. Olanlar da bəzi dırnaq arası təəssüf keçilər kömək ilə yox olub. Arxiv gərək toxunulmasın, fond gərək qalsın. İndi bəzi belə də olur, nəysə. Onu demək istəyirəm, yəni ki, bax, o atamın xəstəliyi vaxtında da bizim evdən insanlar əski olmurdu, onun o yaxınları. Leyla xanım Bədirbəyli. Xoşbəxt insansız, hə? Görün, kimləri görmüsünüz, kimlərlə ünsiyyətdə olmuşsunuz. Xoşbəxtəm o barədə ki, mənim heç o uşaqlığım, atamın ki atası yoxdur.
olmuyor, görmüyor. Böyle hem de bana oğul, hem de biraz geleceğe görünür fikirleşerek. Çok vakit beni özünden aparırdı. O Azerbaycan Dram Tiyatrı'nda uzun müddet edebi hisse müdürüydü. Rahmetli Adil İskenderov'un vaktinde. El Esker El Ekberov'du, o nesilde. Yani İsmail Dağıstanlı'dı, Leyla Hanım, Hükümet Hanım, Mehluka Hanım. O sıkal çekenlerin her biri indi ben yadıma salandı. El bilin ki, bak ne kadar beni o hoş hatırlarla yaşadır. Bilirsiniz, bu adamlar, adı insanların eve gelip gelmeyi de vardı. Bilirsiniz, indi hiç kese konak gelmiyor. Gedende de ki, her an elinde bir telefon. Fikirleşirim ki, o balaca bir kvadratı çok da büyük olmayan o menzillerde bu kadar insan nece yerleşirdi? Mesela akşam İslam Seferli, Bəxtiyar Vahabzade, bir Mehdi Seyidzade, o biraz daha büyük neslin nümayəndəsiydi. Akşamlar hanımlarıyla gelirdiler, oturardılar, bir yiyip içerdiler. Ama yeme içmek de restorandan gelmirdi, öyle evde analar pişirirdi. O hamısına da her şey, öyle hoş söhbətler vardı. Orada öyle şehir məclisiydi, edebiyat məclisiydi, söhbət idi. Ailəlikcə dostluq vardı. Mesela İsmail Çıxlı. Yani bu nesilin, ben indi bir saysam, birisi de öyle kim varsa, hamısı kıymetliydi. Öğrenirdik, eşidirdik, götürürdük, koyurduk. Söz de diyende o böyle elə deyilirdi ki biz dersimizi alırdık ve o ailelerden adların çektiğim onların evlatlarıyla indi de bizim dostluğumuz devam edir. Fəxr edirəm ama bizden sonrakilere bu nesil olacak olmayacak artık başka bir nesil yetişir. Demirəm ki ümitsiz olaq ama çalışaq ki o keçmişlə bugün ve geleceği arasında o körpüler kırılmasın, o bağlar kırılmasın. Hele ümit var. Her zaman ümit var. Ümit son ölendi. Birisi, yani ona göre de ümid olmasa hiç bundan danışmağa da değmez. Bak sizin de verilişlere ben bakmışam, o bazılarını da video zayısına da bakmışam. Hoşuma gelen cehetlerden biri nedir? Adamı çok verilişe davet edirlər, bazen hiç istemirsen gidesen. Ben hem de ders deyirəm Bakı Slavya Üniversitesi'nde, o genç jurnalistlere de her zaman deyirəm ki, siz bir evvel ünsiyyət qurmağı bacarın. Siz gedirsiniz, deyirsiniz ki, məsələn bir müsahibə alaq, o müsahibin kimliyini hələ öyrənmədən, bunu küçədə bir adama saxlamaq olar, demək nəsə, sorğu aparmaq üçün. Amma əgər bir verilişin qonağı gəlirsə, sən azından o qədər tanımalısan ki, bilməlisən bu adam, yəni demək, özünüzü təqdim edin, bu ifadə olmaz. Özünü təqdim əgər efirdə edəcəksə sənlə üzbəüz, sən onu hiç bura necə, hansı ağılla, hansı məharətlə dəvət eləmisən? Sən əvvəl onu özün tanı, təqdimatının da formasını özün üçün tap, ondan sonra otur, hansısa bir məsələ ətrafında danış. Onda o da sənə səmimi olacaq, sən də ona səmimi olacaqsan. Və çalış, hər dəqiqə onun sözünü kəsmə. Onun fikrinə əlavə, hər zaman etmək sənin haqqındır və çox yaxşı olar. Amma elə ağzını nə qədər efirdə görürsünüz ki, bir adam istəyir, sual verir, elə cavab verir, deyir ki, tamam, keçir o birisini. Keçmə, hara keçirsən, adam elə sözünü, fikrini ifadə eləmədi. Demək, sən onun fikrinə yox, əvvəldən o əzbərlənmiş 5-6 sualın var. Axmaq-axmaq suallar da olur, hərdən səslənir. Yəni, mənasız. Siz əgər bu sənətə bir də gəlsəz, yenə bu yolda gedərsiniz. O bir də heç kəs gəlməyib, bir də ki, laf elə gəlsə, geçsə. Bu nə sənət bir yaradıb ki, sən indi öyle ona deyirsən ki, yani bu olmasa bu itirərdi cəmiyyət yaxud da ki. Yəni, o qəlib şəkili almış düşüncə ilə efirə çıxmaq olmaz. İndi o vaxtı bir televiziya vardı, indi televiziyaların sayı artıb. Əvvəl bir iki qəzet vardısa özəl, ondan sonra xəbər agentlikləri, indi televiziyalarda, radiolarda çoxalıb. Kəmiyyət çoxaldıqca keyfiyyət azalır. Bugün hamı Allahdan danışır, məscidlərə gedir, namaz qılır. Həccə gedirlər, hacı olurlar. Sanki kəmiyyət olaraq çoxalmışıq. Keyfiyyəti qoruyub saxlaya bilirikmi? İnsanlığı qoruyub saxlaya bilirikmi? O sizin atanızın şeirdə dediyi o insanlığı qoruyub saxlaya bilirikmi? Kaş ki, bəzən deyirik ki, heç kəmiyyət artmazdı. Amma keyfiyyət olardı. Bir, iki nəfər olardı, keyfiyyətli olardı. Necə ki, yeməklər indi çoxdur. Amma yediyimizin dadı duzu yoxdur. Bu 50-ci illərdə ondan əvvəl o məscidlərin hamısı birini klub eləmişdilər, birini ambar eləmişdilər, birini başqa bir şey. Amma 90-cı illərdə artıq onların elə çoxu məscid kimi fəaliyyət göstərirdi. Amma ora gedən, getmək o dəb deyildi. Başa düşürsünüz, o inam idi. Və namaz qılan da, mən namaz qılıram, qıl da, mənə görə qılmırsan ki, əgər bu namazı sən
namaz kılma anlayışıyla kırılırsansa, o Allah'ın verdiği bir yolu gidersense, o Kur'an'dan gelen bir hikmeti hayata geçirirsense öz hayatında, bunu reklam elemek, danışmak değil. Mesela ben ne kadar mollalar vardı, indi demirəm, ama o dediğiniz illerde kiril əlifbasıyla yazmışdılar. Rəhməllah, Qarəl, Fatihə. Bunu da böyle okuyurdular. Bəli. Götürsən, baksan, görən hiç ərəb əlifbasını bilmir. Kiril ilə eşitdiyini yazıb deyir. İndi dini təhsil alan savadlı insanlar, dini xadimlər də var, falan da var. Ha, ama bu bəzən o... Məndə məsəl o var, bu var, 5 maşın var, nə bilim 6 dənə ev var, bağ var, nəsə var. Var, var, var. Hə, bir bu da olsun, bir hacə də gedim. Belələri də var. Belələrin həcliyi heç vaxt o hacı anlayışını daşıyıcısı olmaq demək deyil. Baxın, bu qədər milyonçu olub da Azərbaycanda, inqilabdan əvvəl. İnqilabdan əvvəl bəyəm hacə gedən yox idi. Elə bir Hacı Zeynalabdin Tağıyev idi. Amma ona hacı deyirdilər. Ama o git öbürlerin çoxuna geçse de öyle hacı deyip deyen yok idi ki. Hacı Zeynalabdin'in adı çekilmeyen vaxtlarda da onun kızının kapı kapı gezdiği çok bir miskin hayat tarzı süren günlerinde de biz öyle hacıya deyende herkes o içinde hacıya hürmetini saxlayırdı, ifade edirdi. Ben adamlar tanıyorum ki o kıza necə maddi de yardım gösterirdiler, her cür dikkat gösterirdiler. Ha vaxt ki hele bu dəbdə deyildi. Yəni o belə bu elə bir mühit yetişməmişdi ki, Hacı Zeynalabdin'in o haqqı barədə müsbət danışıqlar olsun. Yəni o Sovet dövrünün o illərində belə. Quranın ayələrini tam oxuyub başa düşən və ona əməl eləyən adamların sayı azalıb. Niyə? Çünki bilirsiniz, geyimdə dəb dəyişə bilər. Amma bir ədəb, ərkan, əxlaq deyilən anlayış var. Onu aranjmana ehtiyacı yoxdur. Onu ilkin necə ki var, təravətini qoruyub saxlamaq lazımdır. Bax, bu insanı münasibətlərdə əgər bizim xalqın, əsrlərin o cilalanmış, gəlmiş, bugünə çatmış, o əxlaqı biz saxlayıb o ilkin təravəti ilə yeni nəslə yetirsək və bu belə deyil ki, al bu stəkanı ver ona, tutsun əlində, yox. Bu gərək elə bir mühit yaradaq ki, o onu özü özünə həzm eləsin o mənəviyyatına, ruhuna inandığı üçün. Ənənə gərək elə olsun ki, o da görsün ki, bax, mənim valideynim bu yolu getdi, ona fərsiz demədilər. Və bunun düz yolunun seçibsə, düzlüklə gedirsə, bu da adına, şərəfinə layiq yaşamağı bacarmalıdır. Buna bir mühit olmalıdır, şərait olmalıdır. Onda o görəndə ki, o düzün qiyməti var, dəyəri var. Enflasiya uğramayıb, devalivasiya uğramayıb və o yeni aranjmana da heç bir ehtiyac qalmayacaq. Əxlaq onda qiymətli olacaq. Amma o namussuzların hesabına namus ləkələnəndə, anlayışın ilkin saflığı itirəndə o dəhşət olur. O, yenə Allah rəhmət eləsin, qabil şair biri deyir ki, müsibət olur biz səhv düşəndə yerimiz. Hə, bu indi tək o bir misranın o qədər mənası var ki, o elə ancaq bir vəzifəlinin vəzifəyə səhv düşməsi ilə, müsibətindən danışılmır. Bu düşüncənin də səhv olanda, hansısa bir anlayışların deformasiyaya uğrayanda da biz səhv, yəni ki, o kişiliyi nədə görürük, mərdliyi nədə görürük, qəhrəmanlığı nədə görürük. Bax, bu anlayışların özünün inflasiyasına yol vermək olmaz. Başa düşürüz. Ona görə də onlar qalmalıdır. Səhv düşmək məsələsinə aid əslində bir misal yadıma düşdü. Sizin də bu barədə bir müsahibənizdə fikriniz var idi. Bilmirəm, yəqin ki, oxumusuz. Sadəcə olaraq indi xatırladım. İstəyirəm bunu danışım bir hekayə olaraq. Bir ata ölüm ayağında oğlunu çağırır yanına. Bir saat verir ona. Deyir ki, bu saati apar, küçənin başında bir saat saz var. Apar, ver, qoy, dəyərləndirsin. Oğul aparır, saatsaz deyir ki, buna 5 manat qiymət pul verirəm. Sonra gəlir atanın yanına, deyir ki, ata mənə 5 manat verdi pul saatin əvəzində. Deyir, sən apar bunu bir antik əşyalar satan yerə, belə deyək. Aparır ora, deyir, 5000 manat verirəm. Ata qayıdıb oğula deyir ki, indi də get bir muzeyə göstər. Oğul aparır muzeyə həmin saatı. Muzeydə 1 milyon pul verirlər. Gəlir atanın yanına ki, ata, bəs mənə indi də 1 milyon manat pul verdilər bu saata görə. Ata da oğula deyir ki,
Dəyər verilən yerdə ol. Dəyər verilməyən yerdən qaç, canını qurtar. Bugün insanlara dəyər verməyi bacarırıqmı? Hər kəs o dəyər gördüyü yerdədirmi? Yanlış yerdə olanda nə baş verir? Müsibət oluruq biz səhv düşəndə yerimiz. Bax, bəzən ailədə də olur bu, bəzən işdə də olur bu. Hər yanda olur, hər yanda olur. Bax, nəyə önəm verməliyik? Ailə quranda nəyə fikir verməliyik? İşə düzələndə nəyə fikir verməliyik? Kim insanı dəyərli edir və kim insanı dəyərsizləşdirir? Bu, insanın özündən asılıdırmı bir çox məqamlarda? Yoxsa ətrafın bizə olan münasibətindən? Siz verilişi ki, şeirlə başlamışsınız, bir ara sıra şairlər de yerə salırıq. Bəxtiyar Vahabzadənin bir şeiri var. İndi ben yine bir misalasını deyim. Buyurun. Dünyada satandan əvvəlcə alan var. Nə demək istəyir bunu? Tutaq ki, mən dükkan açmaq istəyirəm. Bəli. Dükkan açmaq istəyirəmsə, bu armudu stəkanını satmaq istəyirəm. Mən gərək əvvəlcə biləm ki, bu armudu stəkanın müştərisi var. Tələbat var. Tələbat var buna. Onda gedib armudu stəkanını gətirəm və satıb bundan da kiməsə könlünü şad eləyəm. Amma həm də öz qazancımı götürəm, işimi genişləndirəm. Amma tutaq ki, mən onu nəzərə almadan gedmişəm, bir xeyli bir dükkanı kifayət edəcək qədər armudu stəkan gətirmişəm. Bu məmləkətdə də heç armudu stəkanın nə olduğunu nə bilən var, bilsə də ondan istifadə eləmir, bu başqa bir fincandan istifadə edir, məsələ. Ya heç ümumiyyətlə çay içmir, çaya ehtiyacı yoxdur, bu kofe fincanına üstün tutur, ona pul verər, buna heç almaz. Mənim iflas olacağım da. Bəli. İndi məsələ orasındadır ki, bak, bu gerek dünyada deyir, o satandan əvvəlcə alan söhbəti var da. Ona görə siz deyirsiniz ki, nə təsir eləyir? İnsanın insani keyfiyyətləri ona kim istəyir fərsiz desin, istəyir desin, bacarıqsız desin. Siz də bilirsiniz ki, belələr də var. Məsələn, qadın deyir ki, sən kişisən. Çünki qonşunun xanımı, qanını görür həyatını, onun ərinin də dələduzlu ilə qazandığı o milyonları, deyir, bu da yedir səhərdən axşamacan işləyir, maaşdan maaşa güclə çatır. O kişiliyi onda görür ki, o ona nə istəyirsən alır, hər şey eləyir, bu da yazıq elə ancaq bir təhər ailəsini saxlayır və onu alçaldır. Belə arvad olmasa yaxşıdır. Amma var axı, adam indi bunları görüb, nalayıq yollara üst tutsun ki, arvad ondan razı qalacaq. Bu da həyat deyil ki. Hər adam da ona getməz ki. Amma gedənlər var. Gedənlər də var. Gedənlər də zəif var. Zəif əqidəli insanlardır mı? Yox, zəif əqidə, düz əqidə bilirsiniz, bu əqidə gərək olsun. İnsan onsuz da elə bir məxluqdur ki, onu belə də yoğrula bilər. Plastilin. Elə də yoğrula bilər. Amma bunu yoğrulan bəzən onun özüdür. Biri var, mən kimin əlində bir, siz dediyiniz o plastilinə, bir də var, mən özüm-özümü plastilin eləmişəm. Bax, o dəhşətdir ki, adam heç olmazsa özü, özünə desə ki, mən plastilinəm, plastilin də cəmiyyətdə var da, satsaz onu da alan var, düzdür, nəsə ondan bir şey düzəldəcək. Həmən o plastilin insanlar da çoxunun işinə yarayır. Onda tələbat ona olanda hamı plastilinləşə bilər. Bugün bəlkə də tələbat elə o plastilinədir. Bilirsiniz, tələbat yenə ola bilər, amma o alıcı var, satıcı var. Cəmaat o yanıları biraz sökülmüş xalçaları atırdılar ki, bu nədir? Gedib maşın xalçası alırdılar. Bəli. Ki bu Gəncədə də bir fabrik vardı, maşın xalçası toxuyan. Almaniyada da vardı, oradan gələn lap qiymətlidir. Onu üstün tutar, 3 metr, 2 metrə deyir xalça. Bütün evimi amma, tutur. Hə, evimi tutur o anlayışla, başa düşdünüz. Amma o evində bir ayaq altında özdə biraz sapları, qıraqları, ilmələri pozulmuş bir xalça vardı. 17-ci əsrə aid, 18-ci əsrə aid. Onu da bir fırıldaqçı bir gəlirdi. Deyir da, bu nədir? Deyən, şu ayıbdır, səni mən çox istəyirəm. Yox, mən götürərəm, yox, səndən xatirə. İndi həmən o insanın, o insafsızın götürdüyü xalçanı səhər biraz əl gəzdirəndən sonra bunun da xüsusi yerləri vardı. Həmən o xarici ölkədə onunla çox böyük pullar da qazanan və iş adamı kimi sonra məşhurlaşan adamlar da var. Biz o anda o bir şeyin dəyərini vermək, o insanın da xoşbaxt o adamdır ki, o öz qabiliyyətini dəyərləndirə bilən insanların yanında çalışır. Onda faydalı olur. O rəhbər də xoşbaxtdır ki, əlinin altında ona ləbbeh deyənləri yox, işi bilənləri,
ay mənim yerlimdir, ay mənim qohumumdur, əqrabamdır. İşdə gərək işi bilən sənin elə hesab elə ki, ən yaxın adamındır. Ailə üzvündən də çox. Çünki ailə üzvünə qazandığı bu aparanda həmən o düz adamların zəhməti ilə sənə qismət olan ruzunu aparanda onun bərəkəti də çox olur və əbədi olur. Eytvar müəllim, xalçadan danışdınız, əslində bir məqamı xatırlatdınız. Sizin evinizdə də xalça var. Var. Bugün amma xalça cehiz aparan qızlarımız da azalıb, xalçadan istifadə edən mənzillərimiz də demək olar ki, yoxdur. Əvvəl divarda xalçalar asılırdı və üstündə rəhmətə gedən nənənin, babanın şəkli olurdu. Bugün onlar da yığışdırılıb, hər şey müasirləşib, dəyişib. Amma bir də xalça həm də bizim son mənzilə gedəndə istifadə etdiyimiz bir əşyadımı deyim, bilmirəm, bizi yola salır. Son mənzilə gedəndə sanki bədənimizə o bükülür bizim. Bədənimiz ona sarılır, xalçaya sarılır həm də kəfənin üstündən. Bir müddət sonra düşünmürsünüzmü ki, bu adətimiz də yoxa çıxacaq? Çünki qızlarımızın evində artıq xalça yoxdur. Bax, o xalça cehiz dediniz, o biz necə vaxt, hansı vaxt dedi? Qızlar evdə xalça toxuyurdu. Qızlara ərə getmək istəyən əvvəl, o nənələr, analar o mühitdə bir xanım olmağı, ev xanımı olmağı öyrədirdilər. Xorək pişirmək, evin təmizliyinə baxmaq. O cümlənin də ki, yəni o boş qeybətə vaxtı sərf eləməsiniz üçün, o dedikodu ilə məşğul olmasın, işlə məşğul olsun. Xalça toxumaq, uzaq, o ilmələr bilirsiniz də necə? Hər santimdə neçə ilmi olmalıdır və nə olmalıdır? Dekorativ xalçanın öz yeri var, naxışlı xalçanın, hər zonanın öz xalçası vardır. Ona görə bir bunun... Yəni ki, Qarabağ xalçası, Quba xalçası. Nə ilə fərqlənir onlar? Onlar öz ornamentləri ilə, naxışları ilə, ilmələri ilə, mövzusu ilə, sıxlığı ilə, başa düşürsün. O hər biri axı rəng, orada kök boya, yəni təbii boyalardan istifadə olunurdu. Onların hamısını hazırlamaq lazım idi. Nədən hazırlanırdı, necə pişirdi, necə qurdulurdu. O hamısı bu bir proses idi. Bu elə bir universitet idi də, məktəb idi. Bəli. Başa düşürsünüz? Yəni bu o məktəbi keçən qızların cehizində bu da olurdu ki, bax bu qızın gör nə qədər gözəl əl işi var. İndi əl işi yoxdur axı. İndi olsa-olsa da Guinness-in kitabına düşər o qızlar ki, yəni ki, evdə bir xalça toxuyublar, gedəndə də halal xoşu aparsın. İndi əgər xalça o vaxt verilirdisə, indi çoxu maşın hədiyyə eləyir imkanlısı. O birisi də, yəni bunların hansı düzdür, hansı yanlışdır, bu da başqa bir mövzudur. Mən düz yanlışdan danışmıram. Da. Əslində, bugün evlərdə xalça yoxdursa, son mənzilə sabah belə çıxır ki, o qutularda gedəcəyidə. Yox, artıq... bilirsiniz, yəni orada son mənzilə necə getməyimiz o axırıncı mərhələdir, heç önəmli deyil. Biz hansı adı qoyub gedəcəyik, o vaxar. İstəyirsən xalçanın üstündə get, istəyirsən xalçasız get. Amma adət ənənədən danışırıq. Yox, adət ənənədə də belədir, də ki, adət ənənənin özünü yaşadan adamlar varsa o adət olur. Əgər bir adət, məsələn, indi biz hərdən deyirik, avtobusa minəndə, yaşlı adam görəndə hər kəs yer verərdi. Yəni, o avtobuslar da başqaydı, o tramvaylar da başqaydı, o dövr də başqaydı. Onu elə anadan gəlmə, ona öyrədirdilər uşağı ki, böyüyü hörmət eləyərlər. Qapıdan keçin, yus, su kiçiyin, yol böyüyün deyirdilər. Başa, indi deyin, görün, bu da qalmayıb dilimizdə. Harada işlənir, hansı məqamda işlənir? İndi o böyüklük, nəyin böyüklüyün meyyarı nədir? Güc nədə ifadə olunur? Televiziyalardan, ekranlardan, ədəbiyyatda təbliğ olunan hansı gəncləri yetişdirir? Hansı düşüncəyə hakim olacaq bir nəsli yetişdirir? Bunlar hamısı çox ciddi məsələlərdir. Yəni, elə belə bizim sizlə, söhbətimizlə, yəni ancaq bölüşməyimiz kifayət deyil buna. Ona gərək, buna da bir sistem olmalıdır. Bir ideoloji mexanizm olmalıdır. Bilirsiniz, indi uşağın müəllimi çoxdur. Əvvəl deyirdik qonşu, məktəb, yəni, valideyn, ana, ata. İndi o əlindəki o telefon hamısını əvəz eləyib. Bunu inkar etmək olmaz. Həm anadır. Həm düşməndir. Bəli. Çünki oradan gələn, o sosial şəbəkələrdən gələn yaxşı tərəflə elə bir pis axında var ki, mən heç istəməzdim ki, məsələn, mənim nəvələrim var, evlatları bir yana, yeni nəsil böyüyür. O nəsilin yemi oradan olmasın. Yəni, o mənəvi yemi, başa düşürsünüz. Hər kəs deyir, axırıncı dəb telefonum olsun. Axırıncı dəb telefonundan gələn o bəlalar da sənin payıba düşür. Və bəzən heç olmasa o
düyməsini bastığın, gördüyün səhnələr, mən heç istəməzdim ki, sənin onların varlığı barədə məlumatın olsun. Bizim nəslin heç o ağlına gəlməyən mənzərələr var ki, indi elə məktəbə gedən uşağın da ondan xəbəri var, amma onu həzm eləyə bilir, necə həzm eləyə bilir və bu müəllimlərin dırnaq arası, tərbiyəsi altına, təsir altına düşən insan nə oyunlardan çıxacaq onu bilmək olmaz. Çünki onun beyni bu məhsulu qəbul etməyə hazır deyil. Başa düşürsünüz? Bugünün gənclərindən ümumiyyətlə razısınız. Gənclər haqqında, gənclik haqqında düşüncələriniz maraqlıdır mənə. Mən gənclik haqqında həmişə yaxşı düşünmək istəyirəm. Çünki mən nə üçün? Mən indi bu yaşdayam, yenə də bir ali təhsil ocağında dərs deyirəmsə, bu mənim o mənəvi ehtiyacımı özümün. Ödəyə bilirsiniz. Ödəyəməyim üçündür. Çox gözəl içində insanlar var indiki gəncliyində. Amma mən heyflənirəm ki, biz o yaşda o bildiyimiz o mənəvi dəyərlər ki vardı ya, onların çoxundan ali məktəbə gələn insanların xəbəri yoxdur. Sizin bir fikriniz var, onu da qeyd eləmişəm. Yaxşı eləmişsiniz. Çox maraqlıdır ki, bax o tərbiyələ bağlı bir fikir söyləmişsiniz ki, tərbiyənin olmadığı yerdə savad insanı ağ günə çıxarda bilməz. Bəli. Bugün hər kəs savad dalıca gedir. Amma tərbiyəni heç önəmsəyən ailələr çox azdır. Mənim övladım savadlıdır, mənim övladım yaxşı oxuyur, mənim övladım magistraturanı da bitirib, aspiranturayı da. Amma tərbiyəsi varmı bu övladın? Bax, mən hər adamın öz işi deyir, bu qədər insan var, nə qədər insan var, o qədər fikir ola bilər. Mənə görə hər şey tərbiyədən başlayır, bir növrədə tərbiyə olmalıdır. İkincisi, elə bilir silah. Bax, silah. Məsələn, tapança. Yaxşıdır, pisdir. Elə yer var ki, sən onu tapançanı gəzdirməklə canı olarsan, elə yer var ki, sən onunla qəhrəman olarsan. Bəli. Yəni, amma bunun üçün də tək o tapançandan istifadə yox. Həm də bir sənin bir abrın, həyan, düşüncən, o tərbiyən, başa düşürsünüz, dünya anlayışın düz olmalıdır. Savad deyilən şeyin özünə də bugün savadlı deyən o valideynlər ki, var ki, deyib savadlı. O savada bir sual verin, diyorun ki, sən savad sözünün o anlayışı ki var, məfhumun. Onun üçün də nəyi görürsən? Qabaq deyirlər ki, uşaq vurma cədvəlini əzbər bilir. Bəli. Hətta o 2 qəpirli isabət dövründə vərəqlər vardı onun ki, o arxasında vurma cədvəlini çap edirdilər. Bəli. İndi gedin görün bir məktəbdə bir adam vurma cədvəlinin nə olduğunu bilir. Çünki indi var da, qurğular var ki, basırsan, o dəqiqə deyərsənə 5625-i vur, 8025-ə, o dəqiqə deyəcək cavabın. Sənin artıq o vurma cədvəlinə ehtiyacın qalmır. Mənə görə, buyurun, vurma cədvəlinə elə indi də ehtiyac var. Çünki o vurma cədvəlindən oxuyub çıxan alimlərin sayəsində kosmosa raketlər qalxıb, peklər uçub. Başa düşdü. Yusuf Məmmədəliyev, Allah rəhmət eləsin, bizim elə bir alimimiz olub. Yüksək oktanlı bir yanacaqla o müharibə vaxtında bizim o istifadə olunub, o şey ki, onu hansısa bir Azərbaycanın ucqar yerindən gələn, təhsil alan Yusif bunu icad eləmişdi. Oxford bitirməmişdi. Başa düşürsünüz? Və bu cür nümunələr çoxdur. Və o da o vaxtı demirdi ki, mən İngiltərədə təhsil almışam. İngiltərədə də olmuşuq indi biz, Allah'a şükür, dünyanın hər yerində olmuşuq. Çox universitetlərdə mən elə bu dövrlərdə də gedib mühazirədə oxumuşam, xaricilə ölkələrdə iştirak eləmişəm, elmi sesiyalarda, konferanslarda görmüşəm. Baxın, Yusif Məmmədəliyevin adını çəkdiniz, alimlərin adını çəkə bilərik bir deçə. Təbii. Bugünkü gün Oxford Universitetini və yaxud da başqa bir o tanınmış universitetləri, Amerika olsun, Avropanın hər hansı bir ölkəsində olsun, bitirib gələnlər, mən sayılıb seçilən o bir, ikinci, üçüncü yerdə olan universitetlərdən danışıram. Kimlərin səhər hansı bir ixtirası, kəşfi Azərbaycanda varmı? Adları çəkilə bilərmi? Bəlkə mən tanımıram, siz tanıyırsınız. Mən də tanımıram. Bəzən eşidirəm ki, məsələn, bizimkilər yüksək qiymətlə daxil olublar, yüksək təqaüd alırlar. Belələrini görmüşəm. Amma nə edirlər? Amma nə edirləri hələ görməmişəm. Yəni ki, bəlkə mən görməmişəm. Bəlkə var. Onda da əgər belə bir varsa, bunu elə təbliğ eləmək lazımdır ki, biz yox, hər kəs bilsin. Bəli. Hər kəs övladını o ünvana hazırlasın, yəni o yönləndirsin, ora onu yönəltsin ki, bax, belə yaxşı nümunələrə, nə qədər bu pis nümunələr sağı-solu bürüməlidir. Müsbət qəhrəmanlar olmalıdır ki, özdə bir, beş yox, çox.
bu gençlere numune olabilecek. Onlarda bu geleceğe inamı güclendirecek. Her sahede ve her merhalede. Dağın başına gitmek için hardan başlamalısın? Dağın eteğinden de, düzdür. Ama o cığırlarla kalkacaksın. Orada tab asfalt salmak mümkün değil ki. Sen o cığırlarla kalkan insanı yetiştirmek için dağı göstermelisin, o tep zirveni tanıtmalısın. Ama o yamacların da yolunu kalkmağı öğretmelisin. Bak o gedimeyini haradasa aşmasın, yıxılmasın. Büdürüyə bilər, ama qalxsın. Qalxsın. O qalxmağın da yolu var. Sağında, solunda gerek etibar edildiğin yoldaşlarla gedesən. Bu yolu elə tək getməklə deyil ki. Herkese etibar eləmək olur. Çətindir. Bugün yoldaşlar da sanki öz mənafiyelərini güdən çətindir, olur. Çətindir, çətindir. Ama həmişə, yəni ki, bunu yenə deyirəm, gözəl nümunələri çoxdur. Bəli, var. Bax, o gözəl nümunələri təbliğ eləmək lazımdır. Biz niyə pisləri göstəririk? Mən bir dəfə, siz görürəm ki, mənim yazdıqlarımı izləmişsiniz biraz, bəzi misallar da çəkirsiniz. Mən yazıların birində demişəm ki, bu Guinness olub da, bilirsiniz. Onun da Guinness'in kitabıdır. O Guinness'in kitabında tutalım ki, bəlkə 40 yumurtanı birdən yiyəndən də yazıblar ki, bu adam bir oturma 40 yumurta yiyib, düzdür. Ama 40 ilin dostluğundan danışan olub, mən danışmışam. Mənim 40 illik dostlarım var. Fəxr edirəm onlardan. Dostluqları təbliğ eləmirik ki, bugünkü gənclər bilsinlər ki, dost nədir? Dost dar günün dostudur. Bəli, bəli. Bilirsiniz, o, bax, o dar gün sözünün özünə də o bir baxmaq lazımdır. İnsanı dar günə salan, bəzən dost olur. Bəzən dost olur. Mən dostlara güvənən adamam. Və dostlar da mənə güvənəndir. Çünki mən heç vaxt dostumu atmamışam. Məni bəlkə unudan dostlar da olub. Bayaqların nəvələrinizdən də bir balaca danışdınız. Yəni olduğunu, nəvələrinizin varlığından danışdınız. Bugün nəvələriniz hansı verilişləri izləyir, hansı kanallara baxır? Bax, mənə bu çox maraqlıdır. İki nəvəm Türkiyədə təhsil alır. Kollecdə oxuyurlar. Bir nəvəmin də elə mənim adımı daşıyır etibar. O da indi 7-ci sinifdə oxuyur. Kollecdə əlaçıdır. Bir neçə idman növü ilə də məşğul olur. Və amma mən ona hər gün, bizim danışıq saatımız var axşam. O mənə danışır, nə oldu, mən də öz işlərimdən danışıram. Bizim məharətimiz, xoşbaxtlığımız o vaxt olar ki, hər birimiz heç olmasa öz aləmizdə, hər birimiz öz çevrəmizdə olan insanlara bir yaxşı nümunələri, ən azından sən onu baxmışsan, məsələn, mən hərdən deyirəm nəvələrimə, filan kitabı oxumuşsan, deyir, yox. Dedin, deyəyəm, mən sənə onu göndərim, kağızla o varaqlıya varaqlıya. Çünki onunla qavramaçı daha başqa olur. Hiss eləmək, vərəqləri. Bəli, bəli. Mən belə oxuyamağı xoşlanmıram internetdən kitab. Mən xoşlayıram ki, kitabdan oxuyum. Amma bəzi elə mənbələr var ki, məcburam orada. O başqa, onu mən ləzzət üçün oxumuram. Ehtiyacımı, o məlumatı almaq üçün oxuyuram. Bugün ehtiyacınızı ödəyəcək kitablar, yazılar çoxdur. Mənəvi ehtiyac. Yox, azdır. Televiziya 3 funksiyası var əsas. Maarifləndirmə, xəbər, əyləndirmə. Bu, bütün Sovet dövründə deyilirdi. Özəl televiziyalar açılanda bunlar üçün əsas nə olmalıdır? Nə olmalıdır? Kaş elə bu üçü də olsun. Bəli. Amma bu üçünü olması üçün bir maddi baza nə olsun? Onları, yəni, bütün hallarda maddiyyat öndə durur. Yox, hep siz bir restoran açırsınız. Biri var, bu dövlətin himayəsindədir. Bir də var ki, sizin öz büdcənizdən asılıdır. Hər cürdə yeməyə burada ən dünyanın ən yaxşı nemətlərini hazırlayacaq aşbazlar da var, hər şey var. İndi bu müştəri sabah gələndə siz bu qarşılamaq üçün, onun hər bir xidmətini ona göstərmək üçün sizə bir maddi imkanınız yoxdursa, nə olacaq? Yoxdursa açmasın. Yo, deməli, əgər mənəviyyatı koruyacaqsa, açmasın. Söhbət də bundan gedir ki, televiziya sahəsində mütəxəssis hazırlayan hansı ali təhsil ocaqları var? Yerli televiziyaların da sayı da artıb. Deyə bilərik mi, bu televiziyaların sayının artması ilə, verilişlərinin sayının artması ilə, onun mövzu baxımından, onun fərqlilik baxımından sayı da artıb? Yox. Yox. Çoxu bir-birini təkrar eləyir. Harada bu təkrarlar var? Özəl televiziyalarda. Nə üçün var? Çünki onlar reyting göstəriciləri müəyyən olunur. O reytingi də çox olana, deməli ki, reklam vericisi artır. Və buna görə də onlar o idarəni saxlamaq üçün, o 4-500 adamın maaşını vermək üçün, texniki xərclərini qarşılamaq üçün başlayırlar reyting verən verilişlərin sayını artırmağa.
Etibar müəllim, baxın, deyirsiniz, reyting verən verilişlərin sayına artırılır. Sosial verilişlər adıyla müxtəlif ailələri, müxtəlif problemləri göstərirlər. Hansılar ki, Azərbaycan ailəsi, mən düşünürəm ki, ondan ibarət deyil. Azərbaycan qadını o deyil. İşçilərin məvacibini ödəmək üçün məcburən o verilişlər gedir efirə. O zaman ailələrdə bir qadın yanlış yola gedirsə, bir kişi yanlış hərəkətlər edib təki pul qazansın, ailəsini dolandırsın, nə yol olur olsun, hansı yolla olur olsun təki pul qazansın, o zaman ailəyə də haqq qazandıraq da məcburdur, etməlidir. Çünki ailəsində uşaqlar var, o uşaqları dolandırmalıdır, necə ki televiziya edir. Mən elə bilirəm ki, ailələrdə buna necə ki rəvac verilə bilməz və doğru anlaşılmaz. Ailələr öz müqəddəsliyini qorumaq üçün hər yola getməməlidirlər, düz yolu getməlidirlər. Bu təkcə ailəyə yox, televiziyada aid olmalıdır. Türk televiziyasında da bizdən qabaq bu eybəcərlik var idi. Rusiya televiziyasında da bizdən qabaq bu eybəcərlik var idi. Biz buna, bu faktlara daha eybəcər donu giydiririk ona görə ki, burada bizim əxlaqımıza toxunan cəhətləri biraz görürük daha çox onlara nisbətən. Bu televiziyaların hamısına bir əl gəzdirilməlidir. O reyting toplayanlar ki var ha, o barədə indi mən istəmirəm uzun uzadı danışam. Mənim onların hamısının obyektivliyinə böyük şübhəm var və bunun da əsası var. Vaxtında mən onların çoxunu heç televiziya rəhbəri olanda yaxın da qoymamışam. Bir evin içində zövqlər müxtəlifdir. Bu xalqın içində necə oldu? Amma 500 nəfərin fikri buna reyting göstəricisi ola bilməz. Amma kimi dindirirsən, görürsən o baxmaq istəmədiyiniz ki, verilişlər var, efirdə görürüm, onlardan danışır. O bəzi adamların o həyasızlığından, qışqırığından danışır. Etibar müəllim, verilişdə baxmırıq axı. Axı baxmasın. Sosial şəbəkədə heç açmırıq da, bir də görürsüz qarşımıza çıxır. Bax, sizin 12 il əvvəl verdiyiniz bir müsahibədə söylədiyiniz fikir var. Qoy onu deyim, elə bu mövzuya aiddir. Deyirsiniz ki, müsahibələrinizin birində illərdir təfəkkürümüzdə formalaşan ana, nənə, qadın obrazı var idi və bugün o obrazı, belə deyək, məhv ediblər, bəli, məhv olunub. Axı, bizim qadınlarımız, analarımız, bayaqları da söylədim, ondan ibarət deyil. Bizim qadınlarımız, analarımız, nənələrimiz o deyil axı ki, 70 yaşında gəlib efirə çıxır və deyir, mən ailə qurmaq istəyirəm. Hə, həyatda ola bilir belə hallar. Amma bunu ümumiləşdirib ekrana çıxarmaq lazımdır. Bunu öz ailə içərisində bir dul kişidir. Bəli. Qayğıya diqqətə ehtiyacı var, qohumlar yığışır, bir qadın tapır ona, evləndirirlər, abırla, həyanla bu baş verir. Cavan qızlarımız çıxır efirə, atası anası baxır, Etibar müəllim buna. Çıxır deyir ki, mənim sevgililərim bir-bir sadalayır, filan şeylər alıblar mənə. Keçmişdə də olub sevgili söhbəti, keçmişdə də kişilərin... Amma ictimailəşməyib. Amma hər kəsin gizlini olub bu. Bugün hər şeyi göstəririk. Abır, həya, ismət hara getdi? Bəlli bir ünvana. Mən fikrinizlə razıyam. Və dediyiniz kimi 12 il əvvəl indi hardasa demişəm müsahibə, mən ondan əvvəl də deyirəm. Bəli. Amma bunun həlli başqa cür olmalıdır. Həmən o özəl televiziyaların qazanc mənbəyi, gəlir mənbəyi, bəli, başqa olmalıdır. Bu ancaq reklam vericidən asılı olmamalıdır. Onun o qurucuları elə eləməlidir ki, televiziya yenə də o marifləndirmə, xəbər vermə, əyləndirmə funksiyasını mənəviyyatı baxımından itirməsin. Bəli. O analar, nənələr, babalar təbliğ olunsun. Bu yenilər, göstərilənlər yox. Bəli. Və o qazanç mənbəyini tapmaq üçün yollar var, çoxdur. Lazımdır elə bir baza olsun ki, sən o insanların maaşından, texniki xərcləri qarşılaya biləsən. Bunun da yolu, yenə deyirəm, başqa yolları da var, düz yolları var. O reklam verici burada diktə eləməsin. Mən sənə verməsəm, batar. Batar batsın da ki, başqa işlə məşğul ol. O televiziyanın binasını sahibi elə bir ambara çövürsə, bazara çövürsə, bəlkə ondan çox qazanar, nəinki televiziyadan. Demək, onun orada çox qazanmaq fikri yox, çox marifləndirmək fikri olmalıdır. O məqsədindən açmalıdır. Yoxsa elə burada biraz qazancım artsın, kimlə reklam versə verim. Biz durub, əgər hər şeyi reklama bağlayıb, biz ancaq deməli, onu düşünsək, onda o televiziya, o özünün o mənəvi dəyərini itirəcək. Çox təəssüf. Və hər kəsi də efirə buraxmaq olmaz, tamamilə razıyam. Hər sözü də efirə gətirmək olmaz, ondan da razıyam. Amma bunun üçün gərək hər bir orada işləyənin özünün içində bir senzor olsun.
öz işini yetiren o her bir adam ki var, o özü artık pişip gelmiş olsun. Orada gelip televizyonu orada öğrenmesin, orada kamilleşsin. Etvar Mellim, beni en çok təsir edən bu sosial verilişlərdə ekspertlərin iştirakıdır. Yəni, onu dəvət eləyəndə kim nəzarət eləyir ki, bu ekspertin özü, həyatı nədir ki, gəlib kimə nə öyrədəcək? Bu adamın həyatı özü bərbaddır. Mən tanınmışam deyə məni ora çıxarmaq nə dərəcədə doğrudur? Mən nə öyrədəcəm? Yəni, o gələn insanlardan biri dönüb deyə bilər ki, o adama ki, sən get bir öz həyatına bax, sən mənə nə nümunə ola bilərsən? Niyə dəvət edirik elə insanları? Yenə də qayıdırıq o məsələyə ki, peşəkarlar işləməlidir hər sahədə və bu, sizin o dediyiniz o anlayışlar ki var, o onların deməli ki, əlifbasıdır. Bəli. Televizyonçuluğun. Bəli. Sən onları gözləmədən səhv ola-ola gedir, zövqlər yox, meyyarlar da dəyişir. O hakim kimdir, diyor, aktor sudi. Bəli. Bax, ona görə də o ekspert təbii ki, ekspert ora gələndə hansısa o gizli reklam xətrinə gəlməməlidir, özünü tanıtmaq namına gəlməməlidir. O, həqiqətən tərəfsiz bir mövqeyi nümayiş etdirmək, ədalətin tərəfində, amma bunu bilərək, yəni bildiyi bir məsələdən danışmaq şərti ilə dəvət olunmalıdır. Bu da çox qaydalar pozulur da. Qaydasız döyüş deyiləri, bax bu bəzən indi televiziyalarda o verilişlərin də hazırlanmağında, qonaqların da dəvətində o qaydalar ki, vardı televiziya üçün müqəddəs, bu qaydaların pozulmağını görürük. Bu da o qaydasız döyüşün həvəsyarları çoxalır. Ona görə. Heç kim ideal deyil. Təbii ki. Nə, mən ideal deyiləm. Yəqin ki, sizin də həyatınızda yanlışlar olur. Mənim də həyatımda yanlış addımlar atdığım məqamlar var. Amma mən bunu nümayişkaranə kiməsə göstərmirəm. Kiminsə həyatına demirəm ki, gəl sən də mənim kimi yaşa. Bu mənim həyatımda, sizin həyatınızda varsa, bu sizin gizlinləriniz ola bilər. Və sən bunu aşkar danışırsan və sonra da gəlirsən, ağıl verirsən cəmaata. Bu mövzunu da bağladıq. Pul nədir sizin üçün? Pul bir vasitədir. Öz tələbatımı ödəmək üçün, öz abır həyavı saxlamaq üçün, ailəvə sahib çıxmaq üçün. Çünki bilirsiniz necə, bu abır həyanın özünün də pula ehtiyacı var. Abır həya özü də pulla dəstəklənməlidir. Ailənin vəzifələri var. Əgər sən ailə başçısısansa, mən demirəm həddini aşmaq şərti ilə. Amma bəlli çərçivələr şərtində onları sən qarşılamalı, düşünməlisən, həll etməlisən. Ona görə deyir ki, həmən mən pulu sayırıb, pul əl çirki. Biz elə pis öyrədən odur da, pul əl çirkidir. Əl çirkidirsə, gedəli bir gün bütün çirk dökülsün də və məsələ həll olunsun. Bu, başqa cür deyilməlidir ki, pul əl çirkinə çevrilməməlidir. Bəli. Pul əli təmiz saxlamaq üçün vasitə olmalıdır. Buna heç deyən olmayıb. Düzdür? Pul əl çirkidir. Bəli. Amma pulsuz da olmur. Olmur axı. Bax, əlinizi o stəkana atırsınız. O bir pul olub ki, o çay... Bəli, bu çayı da almağa pul lazımdır, stəkana almağa da pul lazımdır. Ona görə pulun özünə münasibət dəyişilməlidir. Pulu bir hörmət eləmək olmaz. Pulu bir vasitə bilmək lazımdır. Amma pulu baş tacı eləmək olmaz. Müasirlik öz başınalıqdırmı? Müasirlik soyunub gəzməkdirmi? Müasirlik nədir? Mən başa düşdüm. Müasirlik birisi nədir? Bu, müasir dövrə uyğunlaşmaq demək deyil. Məsələ, bir şey sizə deyim. İndi bugün o tatu adı ilə bütün dünyanı nə bürüyüb? Böyük bir biznes şəbəkəsidir də bu. Bütün dünyanı bürüyübsə, hə? İndi buna siz necə baxırsınız? Bu yaxşıdır, pisdir? Mənim üçün pisdir. Mənim üçün də pisdir. Amma bunun qarşısını nə mən ala bilərəm, nə siz. İndi bunu belə düşünən müasirdir, yoxsa müasir deyil? Biz köhnə nəsilik də belə düşünürük. Amma biz bu düzlüyünü özümüzdən başqa kimə ispat eləyə bilərik? Müasirlik budur, mən belə müasirliyi istəmirəm. Amma mən heç öz aləmdə də bunun qarşısını almağa topla, tüfəklə yox, mən ancaq inandırmaqla ala bilərəm. Adama Allah dəri veribsə gül kimi, təmiz, sən onu niyə alırsan, ləkəliyirsən. Elə şey var ki, mən o müasirliyi qəbul eləmirəm. Amma elə şey var ki, dünənəcəm bu yoxudur, indi bu var, bu bizim müasir həyatımızı daha da zənginləşdirə biləcək bir amildir. Məsələ, mən burada oturmuşam, nəvəm tutalım ki, başqa bir şəhərdədir, ölkədədir. İndi texnika var, sən elə burada oturanı istəsə qoşarıq, o elə bizi anındaca görə bilər, eşidə bilər. Bu yaxşıdır. Bu yaxşıdır. Amma bu da o vaxt yaxşıdır ki, biz bundan yaxşı
istifadə eləməyi bacaraq. Aynen. Ömrümüzü buna sərf eləməyək, vaxtımızı buna itirməyək. Lazımı məqamda bundan istifadə edək. Zaman nədir sizin üçün? Zaman bizim üçün ayrılan, bizim üçün ayrılan bir vaxtı. Çalışaq onu heç olmasa Allahın bizə verdiyi ömür payını axıracan adam kimi yaşamağı, sağlam olmağı bacaraq. Etibar mənim, kövrək insansız düşünürəm. Çünki veriliş başlayandan, atanızdan danışanda, ananızdan danışanda, hətta nəvələrinizdən danışanda, bu məndən asılı deyil, təbiətim belədir. Gözləriniz doldu. Bəli. Yəni, bax, həmən o siz şeirlə ki başlamışdınız, onu Mikail Mirzə mənim dostum elə o, ifa etmişdi ki, hətta atamı dəfn eləyəndə də Əl-Abbas Qadirov hələ bir şeir deyirdi, şairi şeirlə yola salmışdıq. Mən hər gün Allaha dua eləyəndə, mən elə atamı da yad eləyirəm, ölən bizim əzizlərimizi də yad eləyirəm, ailə əzizlərimizə də hamısını Allahdan can sağlığı arzulayıram. Amma indi ki, mənə nəsib olur, o mənim işim deyil. Mən ancaq dualarla arzulayıram ki, hər kəsin, o cümlədən bizim ailənin üzvlərinin hər şey Allahın verdiyi ömür payını Allah bilən yolla gedib, vaxtında başa vuranda bir utanacaq məqam olmasın. Etibar müəllim, hər birimizin fərqli, dəbdəbəli mənzili ola bilir. Bəli. 5 otaqlı, 4 otaqlı evlərimiz ola bilir. Amma və o evləri də hansılar ki biz yaşayırıq, o tozdan, torpaqdan təmizləyirik. Bəzilərimizin o psixoloji problemləri də olur hətta o toza, bəli, torpağa bəli, qarşı. Amma o getdiyimiz son mənzildə bəlkə də özümüz o toz torpağın bir parçasına çevrilirik. Ölüm nədir? Ölüm ayrılıqdır mı? Ölüm nə vaxtsa qovuşmaqdır mı? Ölüm sondur mu? Bax, nədir bu ölüm? Ölüm bizim axirətdir də, qismətimizdir. Yəni ki, kimsə qalmayıb ki, deyək ki, bax, məsələn, o belə yaşadı və qaldı. Qalmaq ancaq xatirələrdə yaşamaqla ola bilər. Bir başa siz düşürsünüz. Deyirsiniz, məni yaşadan bəli, xatirələrdir. Bəli, bəli, bəli. Məsələn, atamın yenə bir şeiri var. Ömrüm aya, günə sirdaş, dolanır il, çoxalır yaş. Bircə kəlməm, bircə sözüm ürəklərdə qalaydı ki, yaş, mən dünyada olmayandı. Atamı siz də, mən də yada saldıqsa, elə bunu yaşatmaqdır da. Biz ondan ancaq və ancaq xeyirxahlıq dərsi almışıq, ədalət dərsi almışıq. Mənim əgər içimdə bu keyfiyyətlər varsa, mən elə ilk növbədə atamı borcluyam. Atamı oxuyam. Bəli, bəli, bəli. O sizin Etibar müəllim, insan gəldi o sizin o suala cavaba. Bəli. İnsan nə zaman unudulur? İnsan, məsələn, mən fikirləşirəm ki, mənim o nəvəm, nəvələrim məni unutmaz. Amma onların uşaqları o da asılıdır ki, onlar məni görməyiblər. Məni onlara necə tanıdacaqlarsa, indi bizim vaxtımızda mənim atamın bir video görüntüsü yoxdur, nənəmin video görüntüsü yoxdur. Yaxşıdır ki, bir vaxtında mən bəzi şəkillər çəkmişəm, onlar qalıb. Deməli, şəkillərdə yaşaya bilirik. O şəkillərdə yaşadım, o birisi xatirələrdə yaşadım. Və bizi də əgər elə bir, ya tək bizi yox, hər insanı, məsələn, Yusuf Məhməd Əliyevi yad elədi. Əmim deyil, babam deyil, atam deyil. Amma elə bir alimdir ki, elə həm də mənəvi atamdır. Başa düşürsün, yəni elə insanlar var ki, onlar bizə Nizamini yad edirik. Biz Nizamini görmüşük, yox. Amma Nizaminin şeirləri biz oxumuşuqsa, Sabirin şeirlərini oxumuşuqsa, Cəlil Məhəmməd Quluzadənin əsərlərini oxumuşuqsa, görmədiklərimiz də bizim elə müəllimimizdir, böyüyümüzdür. Etibar müəllim, Allah hardadır? Allah bizim qəlbimizdədir, ürəyimizdədir, beynimizdədir. Onun dediyi yolla geçsək, elə biz onun sədaqətli, vəfalı bir dünyaya gətirdiyi məxluq olaraq. Atanızın şeiri ilə başladım, elə sonda da istəyirəm atanızdan iki misra deyim. Mən dünyaya insan gəldim, insan kimi gedəsiyəm. Mən dünyaya insan gəldim, insan kimi gedəsiyəm. İnsan kimi getmək çətindir? Çox çətindir, amma adamın özündən asılıdır. Bax, o insan kimi getdi. Özdə son anında istəmədi ki, kimsə yanında olsun. Mənə də çağırdı, nəsə dedi, mənə də çətin oldu onu, nə demək istədiyini anlamaq. Götürdü, kağız verdim ona, nəsə yazdı. O kağız 15 il mən onu oxudum, oxuya bilmədim. Atamın çox gözəl xətti vardı, amma indi o xətti oxuya bilmədim. Amma saxlamışdım. Günün birinci günündə, ha deyirdim, ay Allah, mən bunu oxuyacam, oxumayacam. Bir gün açdım, həmən o bir bağlı yerdə saxladığım kağızı açdım. İnanırsınız, özüm çaşdım. Dedim, mən bunu necə oxuya bilməmişəm? Yazıb da adam deyir, mən gedəcəyimi bilirəm və bir də başqa da bir neçə söz yazıb mənim üçün. Nə yazmışdı? Deyə bilərsiniz? Yox, belə, yəni
Diyen, yok şahsi değil. Dedi ki ben gideceğim bunu bilirim sana. Arkayına. Kaldım ve der ki ben bunu yok etmemişim. Niye sizce 15 ilden sonra? Ya bil 15 il değildi baktı. Bilirsin ki ben her defa bakırdım. Ara sıra bakırdım. Ama okuyabilmemişim der. Bir okuyuram bilmiyorum ne yazıyor. Birden ele bilsen ki o gözümü Allah açtı. Belki ona göre ki artık çok iller geçmişti ve onun ocağı sönmemişti. O gün de kısmet öyleydi ki ben okudum. Teşekkür ederim ben size. Sağ ol. Verilişin çəkilişinə yaratdığı şəraitə görə Halikarnasola təşəkkür edirik. Sizə özəllikləri ilə seçilən Halikarnas Hall-u təqdim edirik. Bura toy şənlikləri, istənilən özəl tədbirlər üçün əsl arzuladığınız məkandır. Göz oxşayan dizayn, fərqli işıq sistemi, səs akustikası qonaqların könlünü xoş, təəssüratlarını unudulmaz edəcək. Mətbəxdə hazırlanıb süfrəyə düzülən təamların dadı və dizaynı isə bütün bu özəlliklərin daha bir təcəssümüdür. Peşəkar kollektiv əzimkarlığı ilə xidmətinizdədir. Halikarnas sevgidadır.